gördüğüm mən şəkillər montajlayırdım. Elə belə hər dostlarım atmaq üçün, nəsə eləmək üçün. Gəlim sizə də göstərdim nə tər montajladığım şəkillər dostlar. İlk şəkilimiz budur. Sörd ürək, başında da ürək var dostlar. Və keçək o birisinə. Hə, başladı. Da, ikinci şəklimiz də budur. Görmüş olduq ki, şeyli, krom kod və danda biraz işıq yarattı. Bəyər bir geçək şəkildir. Gecə obisində dostlar hələ çoxdur. Biraz tez-tez deyirəm ki, hamısını eləyə bilək. Dostlar, bu şəkildə isə bloku göstərmək istəmişəm. Görmüş olduq maraqlı bir label animasyondayıq. Geçək bir şəkildir. Gecə obisində dostlar. Burada isə dostlar bilin üzərə El Primo və Una Interest adı var idi. El Primo nəsə adı qoyubdular. Onunla bir elə dost olurlar. Belə bir şəkil dostlar keçir biz şəklimizə. Dostlar qanış olduğu gün bu da yeni şəklimiz. Maraqlıdır. Krov böyürlər də sarı. Keçir biz nə dostlar. Və sıradakı isə 2020. Qarş olduğu gibi yeri burası səkimiz çox geçəkdir dostlar. Yəni animasyonuna baxarsansa geçəkdir. Yəni dostlar bunu ne deyirəm? Düşünmək istəyirsiniz sizə. Əvləy primon götürürəm. Elə bir dənə rəngləndirmə. Bir dənə 2020 BS yazıram. Qutar dostlar hasandır. Yəni bunu ne deyirəm sizə göstərəcəm dostlar. Hələ gözlüyüm biraz gəlişim göstərəcəm dostlar. Bu da keçir obisinə. Salga asansör deyirəm. Dostlar obisi çəkilimiz budur. Telefonla bir sən şəkli elədim. Bu şəkillərdən çox düzəltmişəm. Diyəsində obisi karakterlərdən düzəltmişəm. Toşnu bunlardan indi onları da göstərirəm. Baxın dostlar Maxi. Maxi'nin ki biraz Hasan'da oldu olsa. Maxi'nin stikerini Hasan tapdım. Bir dənə odandakı şey. Bir dənə rəngləndirmə. Hoppa. Çox geçək dostlar. Geçiyor bir şey. Dostlar bu isə Leon'dur. Leon'u biraz içinə sıxdım deyə belə şey görsənir. Biraz Leon'u pis araşdırmadım. Yəni pis eləm bu Leon'u. O bir şey də cin var idi. Cin də göstərirəm dostlar. Görmüş olduğunuz kimi dostlar. Bu da cin idi. Sonra Gamif deyirsən. Hə. Bu isə dostlar biz də Piper'a üzərinə buraxsa bir açılış çəkdim. Və bu da sondur dostlar və sonlandırmamızı eləyir dostlar. İndi şəkil haqqında danışacağıq. Şəkil maraqlıdır. Burada bir anını, videonun bir anını dayandırıb screen eləyib montajlamışam. Çox geçən şəkil olub. Və sağ olun dostlar, salamat qalın. Salamat, sağ olun dostlar.